təbii surlarla min dərdi min bir dərmanı Doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcrunlarla, zob, migren, sinir sistemi xəstəliləri, ürək damar sistemi xəstəliləri, oynaq xəstəliləri, qurt xəstəliləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamınıza qovuşa bilərsiniz. Ona görə də Doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama ginekoloq Aynurə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək, sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynurə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynurə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050 970 97 49. Əziz tamaşaçılar, bizim klinikada tam müasir üsullarla mədə bağırsağın tam olaraq müayinəsi və müalicəsi mümkündür. Ondan başqa qurt xəstəlikləri, lambdaları və düz bağırsaq xəstəlikləri, xüsusən babasilin həm müalicə, həm də lazer üsuluyla müalicəsi mümkündür. Ondan başqa bütöv iltihabi proseslər bağırsaqda, həmçinin də qaraciyər xəstəlikləri, hepatit B, C, D və digər xəstələr tam olaraq müalicəsi və sağalması mümkündür. Ala doktor tibb kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tibb bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diaqnostik müayinələr, mamalıq, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, hicama, stomatoloq assistenti və diş texniki üzrə tibb təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitəsilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol. Sən də bir peşəkar ol. Ünvan: Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri 099 333 32 58 070 206 60 26. Salam əziz tamaşaçılar, sizi xoş gördük. Bəli, bugün məhz bir də sizlə görüşürük Ala Doktor verilişində və sizinlə bugün həm söhbət, həm aparıcı olacağım mən, İlqar İlyasoğlu Alışıv, gastroenterolog, hepatolog, endoskopist. Gastroenterolog demək, o deməkdir ki, mədə bağırsaq həkimi, hepatolog o deməkdir ki, məhz qaraciyər, öd yolları, mədə altı vəz həkimi və endoskopisi o deməkdir ki, həmin o mədə bağırsaq sistemini biz tam olaraq, yəni el dilində desək, xortumla yoxlayıb, baxıb və müayinə edib və müalicə edirik. Yəqin ki, bu Novruz bayramı ərəfəsində və Novruz bayramı zamanı siz dincələ bilmişsiniz və təbii olaraq ki, məhz Ramazan ayında da məhz oruc saxlayan insanlar da biz məhz oruclarını qəbul etməyə arzusundayıq, arzuluruq və təbii ki, həmin zaman görürsən ki, mədə bağırsaq sistemin xəstəlikləri görürsən ki, kəskinləşməsi olur və biz bunu gündəli işimizdə görürük ki, bəli. Ona görə ki, uzun müddət ac qalanda mədə görürsən ki, həmin orada heç siz bilmədiyiniz yatmış xəstəliklər oyanır və təbii olaraq ki, burada görürsən ki, əgər xora varsa, başlayır bu xora artıq qanaya bilir və yaxud da ağrıya bilir və s. Mən istərdim ki, maraqlı xəstələr növündən danışım sizə. Yəni ki,
bayram öncesi ve bayramdan sonra bize müraciət eləmişdilər. Bir xanım müraciət eləmişdi bize, yani ki cavan 35-36 yaşında xanım. 8-9 ay öncə bağırsağından qan gəlmişdi və selik də var idi və bu gedir cərrahın yanına, cərrah baxır, deyir ki, yəni sizdə babasil var və babasizi məhz əməliyyat eləmək lazımdır və təklif edir buna ki, məhz əməliyyat önü bağırsağınız yoxlansın, sonra əməliyyat eləyək. Nəsə xəstələr dedi ki, imkanımız yoxdur, yəni ki, biz istəmirik, elə babasimizə eləyin. Və əməliyyatdan bir müddət keçəndən sonra burada əlavə olaraq qaraciyər xəstəlikləri də olub, gediblər qaraciyər həkiminin yanına, deyiblər ki, ay doktor, biz belə halsızıq, artıq qan biraz dayanıb gəlmir, amma belə halsızıq və 20 kilo arıqlamışıq. Qaraciyər həkiminə baxıb, deyir ki, yəqin ki, qaraciyərindəndir. Sonradan baxıb da görürlər ki, yenə qan gəlir, yenə selik gəlir və təbii ki, fikirləşdilər ki, məhz müraciət eləsinlər və mənə yaxınlaşanda ki, doktor, bizə bir-iki dərman yaz ki, bəs bizim bu qanımız dayansın və s. Bəlkə əməliyyat düz olunmuyub, yəni babası təzdən var, amma üzdən baxanda heç nə yox idi, yəni artıq əməliyyat normaldaydı. Və təklif olundu ki, məhz kolonoskopi olunsun, yəni yoğun bağırsaq yoxlanılsın və bunun üzərindən artıq biləcəyik ki, biz nə baş verir. Və siftə dedilər ki, biz istəmirik, onda mən də müalicə etməyəcəm. Yəni ki, gəldilər, biz yoxlanış eləyəndə gördük ki, düz bağırsaqdan 15 cm içəridə, yəni düz bağırsağın yuxarı hissəsində gördük ki, yəni kiftə boyda da, yəni bildiyimiz, yəni ki, böyük kiftə boyda gördük ki, məhz orada artıq hərçəng var. Və həmin oradan o qanıyır və ona görə də bu 20 kilonu azalıb. Amma həstə fikirləşirdi 8 ay boyu ki, yəni ki, bu babasildəndir və babasil hətta əməliyyat olunub və hansı bir fəsad verib. Yəni, bu misalı çəkmək üçün və sizlə bölüşmək üçün onu edirəm ki, yəni, əgər tövsiyə olunursa və həmişə tövsiyə olunursa, əgər bağırsaqdan qan gəlirsəm, lazım deyil fikirləşmək ki, ay, mənim böyük imkanım var, yoxdur. Mütləq şəkildə yoğun bağırsaq yoxlamalıdır. Hətta dünya üzrə, yəni ki, qastroenterolog cəmiyyətlərin hamısı tövsiyə edir ki, insanın 35 yaşı olursa, mütləq şəkildə yoğun bağırsaq yoxlanmalıdır. İstəyirsən, ağrım var, yoxdur, qan gəlir, gəlmir, hansı narahatçılığım var, yoxdur, mütləq şəkildə hazırlaşıb gəlməlidir və düz bağırsaqın kör bağırsağa qədər yoxlanmalıdır. Bəzən siz sual verə bilərsiniz ki, bəs bu təhlükəlidir mi? Yox, təhlükəsizdir. Amma bir şərtlə ki, düzgün və mütəxəssisin yanında yoxlanır. Yox, bəzən təəssüf ki, görürsünüz ki, hansısa bir cərrahdır, gedir, 2 həftəlik kurs keçir və fikirləşir ki, yoğun bağırsaq yoxlaya biləcək. Yox, mütləq şəkildə bu kişinin mütəxəssisi olmalıdır. Yəni ki, endoskopiyanın rəsmi olaraq sertifikatı olmalıdır və bunu bacarmalıdır. Yəni ki, bu mütləq şərtdir. Çoxlu soruşuruz ki, bəs ağrılı olur. Bəli, qabaqlar olub elə dövr, amma indiki dövrdə yəni tam olaraq anesteziya altında aparılır, yəni sedasiya altında aparıldığına görə, yəni ki, iynə vurulur, yatırsınız, müayinə dövrü heç nə hiss etmirsiniz, oyanırsınız, görsünüz, gözünüzü rahat və qəşəng hiss edirsiniz və heç bir probleminiz olmur. Bu o deməkdir ki, yəni ki, tam rahat və həmin zaman biz nə edirik? Yəni, əlimizin içində necə rəngini görürüksə, eyni formada da bağırsağın içindəki olan problemləri görürük. Və niyə görə məhz 35 yaşını tövsiyə edirlər ki, ona görə ki, bəzən görürsünüz ki, poliplər var yoğun bağırsaqda. Dəfələrlə mənə sual verirlər ki, bəs biz polipi kəssək necə olacaq və nətər olacaq? Polipi kəsmək, yəni ki, heç bir, yəni düzgün kəsilmiş polip ümumiyyətlə çox vaxt orada yenidən əmələ gələ bilməz, amma başqa yerdə əmələ gəlməsin, onu heç kəs deyə bilməz öncədən. Yəni, ola bilsin, əmələ gəlsin, ola bilər, əmələ gəlməsin. Ona görə, yəni ki, tövsiyə olunur ki, yəni bu və yaxud da digər məsələlərdə mütləq şəkildə diqqətli olmaq lazımdır. Həmin zaman biz görürük ki, məhz düz bağırsaqda babasil var, yoxdur, çat var, yoxdur, yaxud da digər başqa xəstələr hansı var. Bəzən görürsünüz ki, uzun müddətli xroniki qəbzliyin nəticəsində, yəni insan 4-5 gün, 10 gün bayra gedə bilmir və artıq divarlarda nazirləşmə gedir, əmələ gəlir yanlış və yaxud da doğru divertikullar əmələ gəlir, sonradan onlara küt ağrı verirlər, sonradan onlara hətta qanıya bilirlər və biz fikirləşirik ki, bu nədəndir. Ona görə əgər siz hiss edirsiniz ki, hansısa bir ağrınız var və əsasən də xüsusən ümumiyyətlə hər bir xəstəlikdə əgər birdən-birə şəkər istisna olmaqla, əsəb istisna olmaqla siz birdən-birə başlayırsınız artıq tez yorulmağa, artıq kilonu atmağa,
Halbuki iştahdan düşmək, onu da təbii olur ki, siz başa düşürsünüz ki, bəli, burada məhz hansı bir onkoloji bir problem yata bilər, yəni hansı bir hərçəng ola bilər və s. və mütləq şəkildə yoxlanmalıdır. Ona görə, yəni yoğun bağırsaq barəsində danışanda. Ümumiyyətlə, mən sizə tarixçəsindən deyim ki, qabaqlar bir 5-10 il bundan qabaq, ümumiyyətlə, tövsiyə belə idi ki, yəni dünya assosiasiyaları, yəni gastroenteroloji assosiasiyalarının tövsiyəsi 65 yaş idi. Yəni 65 yaşa qədər heç nə səni narahat etmirsə, 65 yaşda bunu etmək. Bu niyə görə belə tövsiyə idi? Ona görə ki, o vaxtlar hətta polip və yaxud da digər bir xəstələrə tapılanda onların müalicəsi, yəni əməliyyatları çətin idi. Yəni endoskopik vasitələrlə olunmurdu. Yəni lazerlə kəsilib götürmürdü. Amma indiki dövrdə məhz bu daha rahatdır. Yəni ki, bunun heç bir problemi yoxdur eləməyə və hətta polipi kəsirsən, xəstə oyanır, durur, geyinir paltarını və gedir evə. Yəni ki, heç xəstə xəstəxanada yatmağa belə ehtiyac yoxdur. Ona görə bunu nəzərə alaraq, yəni ki, həmişə bilməlisiniz ki, məhz siz ki, yəni vaxtı-vaxtında yoğun varsa müayinəsi olunmalıdır ki, yəni ki, müalicədə olunsun. Və tez-tez ha vaxt məhz yoğun bağırsaq patologiyasında. Əgər insanda qəbzlik varsa, mütləq şəkildə yoxlanmalıdır. Bax, mənə böyük gün ərzində 4 dənə uşaq müraciət eləmişdi və suallar da nə olur? Sual olur ki, yəni ki, 5 yaşında uşaqda sallanma ola bilər və yaxud da uzanma ola bilər. Bu xəstə nədənsə 4-5 gün, bəzən bir həftə ilə böyük bayra getmir, yəni qəbzlik yaranır. Təbii olaraq ki, olur. Və bunlar illərlə gəzirlər cürbəcür həkimlərdə və tapa bilmirlər dərini. Amma soruşanda ki, siz heç olmasa yoğun bağırsaq yoxlamısınız mı? Baxmısınız bu uşağın problemi nədir? Yox. Biz yoxlayanda görürük ki, bəli, bəzilərində uzanma var, bəzilərində genişlənmə olur, bəzilərində sadəcə heç nə yoxdur. Sadəcə mikroflorası pozulub, yəni ki, düzgün, yəni ki, çöplər, bağırsaq çöplərinin düzgün paylaşmaması ola bilsin ki, antibiotik nəzər. İçi vaxtı ilə soyuq dəymə görə, yəni nəyəsə görəsə pozulur və olmur. Və təbii olaraq ki, həmçində uşaqlarda da, böyüklərdə də isxal da bizim ürəzindən. Əgər isxal hərarətlə, yəni temperaturla davam edirsə, təbii olaraq ki, burada infeksion xəstəliklər axtarmalar. Yox, əgər burada hərarət yoxdursa, sadəcə qarın işləmə var və yaxud da qusma var, onda bəli, biz fikirləşməliyik ki, bu mədə bağırsaqdan olur. Amma burada da iki məsələ baxılmalıdır, yəni əsas nəyə baxılmalıyıq biz? Yəni ki, əgər insan yemək yeyən kimi dərhal böyük bayra gedirsə, o deməkdir ki, burada ola bilsin ki, mədəaltı vəzim problemi var. Yəni ki, bağırsaq ikinci olaraq qoşulur bu prosesə. Yox, əgər biz görürsə ki, xəstə yeyir və normal olur, amma ona yeməkdən asılı olmayaraq bunda tez-tez böyük bayra getmək var. Artıq bu deməkdir ki, burada məhz yoğun bağırsaq patologiyası, yəni kolitin özüdür var. Amma biz görürsə, əgər xəstə tez-tez isxala gedir və biz orada onun yəni həzm olmamış vəziyyətdə görürük, tutalım, ətdir, almadı, ətdir və digər, yəni ki, yediyini orada görürsə, o deməkdir ki, artıq burada bəli, ola bilsin, mədəaltı vəzində fermentlər işləməsin, amma ola bilsin ki, nazik bağırsağın özündə də bir problem var ki, yəni ki, orada da həzm getmir, sorulma getmir ki, bu sulu şəkildə bunu gəlir, çıxır. Ona görə mütləq şəkildə mədə bağırsaq sistemi yoxlanmalıdır. Və mən sizə istəyirəm xatırladam ki, siz Allo Doktor verilişinə baxırsınız və sizinlə böyün həm söhbət mən, İlqar İlyasoğlu Alışıv, məhz mədə bağırsaq mütəxəssisi, qaraciyər mütəxəssisi, həmçində endoskopi əməliyyatlar icra edirik biz. Ona görə yəni ki, lazım olanda gördüyünüz nömrələrlə müraciət edə bilərsiniz və öz suallarınızı məhz efir nömrəsi ilə zəng vurub bizə bildirə bilərsiniz və yaxud da efirdən sonra bizim orada göstərdiyimiz öz nömrəmizə zəng vurub birbaşa həkimlə mənlə danışa bilirsiniz. Ona görə yəni aktiv olun. Mən bilirəm ki, yəni artıq bəziləri oruç saxladıqlarına görə yəni ki, görsən ki, əziyyət çəkirlər, hətta halsız olurlar. Ona görə bunlar baş verə bilir, amma yenə də yəni gördüyünüz nömrələrlə əlaqə saxlayıb birbaşa efirə qoşulub, yəni öz suallarınızı bizə ünvanlandıra bilərsiniz. Mən istərdim ki, həmçinin də məhz bağırsağa biz toxunanda, yəni ki, isxal barəsində danışanda burada mütləq şəkildə biz danışmalıyıq ki, yoğun bağırsaqda hətta qurd xəstəliklərindən də görürsünüz ki, bəzən görürsən ki, məhz nəcis analizini verəndə hansı bir qurdlar çıxır, yəni askarida, lambla qurdları və digərləri çıxır və burada mütləq şəkildə biz bilməliyik ki, yəni
hansı aiddir? Mədə varsa sistemi xəstəliyinə hansılarsa, amma sırf infeksionist müalicə eləməlidir. Yəni hərarət yüksək olursa 38 və digər, o təbii olaraq ki, infeksionist müalicəsi olmalıdır. Amma mədə bağırsaq sistemində görəndə ki, qurtlar var. Qurtlar da nəyin özünü bir üzə verə bilir. Əgər siz görürsünüz ki, diş qıcınması olursa, əgər ağızdan su axırsa və yaxud da danışan zaman tüpürcəyin çox olmasıdır və yaxud da görürsünüz ki, axşama tərəfi və yaxud da gecə və yaxud da yuxuda analar görürsə ki, uşaq yanını qaşıyırsa, o deməkdir ki, burada yəni artıq bu var. Ondan başqa, bəzi uşaqlarda görürsən ki, iştahsızlıq olur, ürək bulanma olur, görürsən ki, istəyir yeməyi yiyə bilmir, ürəyi bulanır və s. Və təbii olaraq ki, burada biz fikirləşməliyik ki, öd xəstəliyi ola bilər və həmçinin də öd yollarında və nazik bağırsaqda ləmblə ola bilər. Yəni ki, ləmblələr sadə qrupuna aiddirlər, yəni bəzən onlar da deyilir ki, qurdlardır, onlar qurda oxşar bir sadələrdir və həmişə belə bir fikir yaranır ki, olur ki, bəzən ki, görürsünüz ki, məhz ki, yəni kimdə ləmblə var, onlar sağalmalı. Yox, elə deyil. Sadəcə hər bir qurd xəstəliyində və yaxud da götürək ləmblələrin özündə məhz nə qədər müalicə eləsəz, əgər evdə başqalarında varsa, yenə də yoluxma baş verəcək. Bu yoluxma baş verməməsi üçün gərək mütləq şəkildə bütün ailə üzvləri də mütləq şəkildə məhz neynəsinlər? Müalicə alsınlar. Müalicə almayan zaman təbii olaraq ki, burada bu qurtların bədəndən və yaxud da evdən çıxması mümkün olmayacaq. Ona görə mütləq şəkildə onu etməlisiniz. Üzürlü sayın. Və biz davam edirik və sizə xatırlatmaq istəyirəm ki, sizinlə böyün həmsöhbət mən İlqar İlyasoğlu Alışovdur. Gastroenterolog, hepatolog, invaziv endoskopist və gördüyünüz nömrələrlə əlaqə saxlayaraq, yəni bizim studiyaya zəng vura bilərsiniz, öz suallarınızı birbaşa verə bilərsiniz bizə. Bilirəm, siz öyrəşmişsiniz ki, alo doktor verilişini axşamlar dinləmək, amma bizim iki vaxtımız da olur, məhz indiki vaxt olur, bir də axşamlar olur. Və ona görə, yəni aktiv olaraq suallarınızı veririz və bizlə həm söhbət ola bilərsiniz, yəni göstərdiyimiz nömrələrlə əlaqə saxlaya bilərsiniz və yaxud da efirdən sonra siz mütləq şəkildə həkimlə birbaşa əlaqə saxlaya bilərsiniz. Mən istərdim bu gün həmçində biz öddaşıq xəstəlikləri barəsində də danışaq. Məhz bəzən məndən soruşurlar ki, məhz öddə daş varsa və yaxud da polip varsa biz nə etməliyik? Ümumiyyətlə, bunun şikayətləri nədir? Əgər biz hiss edirik ki, sağ qabırğa altı nahiyəmizdə bizdə ağrılar varsa və bu ağrılar bizə dedilər ki, studiya zəng var. Alo, eşidə zəngi. Alo. Buyuruz, danışırız. Salam. Salam, salam. Buyuruz. Aleyküm, doktor. Salam, salam, Aqsaqqal. Buyuruz, efirdəsiniz. Həkim, mənim ağzımdan gecə çox... Uzaqdan zəng eləmişəm. Mənim ağzımdan çox su gəlir yatanda. Bilmirəm bu indi nədən, bunu nəyinə qabağını almaq olar? Turşuluqdur, turşuluq artır, yoxsa nədir? Çox sağ olun sualınıza görə. Yəni, Aqsaqqalın sualı oydu ki, yəni yatan zamanı ağzından çoxlu miqdarda su axır. Biz dediyimiz kimi, əgər bəzən olur ki, bu qurd əlaməti də ola bilər, amma ondan başqa bəzən görürsünüz ki, əgər təkcə budur, və təbii olaraq ki, Aqsaqqal, siz analiz verməlisiniz, nəçin analizini verib, baxmalısınız, görəsiniz ki, sizdə qurd var ya yoxdur, bu bir tərəfi işin. İkinci tərəfi mütləq şəkildə ultrasəs müayinəsi eləyib tüpürcək vəzlərini yoxlamalısınız. Bəzən olur ki, məhz yaşlı insanlarda tüpürcək vəzlərinin kanallarında daşlar və yaxud da duzlar əmələ gəlir və onlar tuturlar və məcburən çoxlu miqdarda tüpürcək ifrazatı olur. Ona görə mütləq şəkildə yaxınlaşın, biz nə lazımdır, baxaq, sizə kömək eləyək. Əgər çox uzaqdadırsa, yəni ki, yerli məhz klinikalara müraciət edərək həmin bu müayinələrdən keçin. Sonra da göstərilən nömrələr üzərindən, yəni bizlə əlaqə saxlayın, biz baxıb sizə lazım tövsiyələrimizi verə bilək. Və
Həmçinin də aksaqqal deyir ki, turşuluq barəsində bəzən olur ki, məhz qıcqırma olanda bizə dedilər zəngimiz var, alo deyək, qəbul edək. Alo. Alo. Bəli, xanım, studiyadasınız, danışın. Salam, doktor, axşamınız xeyir. Axşamınız xeyir. Mənim nəvəmin 15 yaşı var, 15-in içindədir. Allah saxlasın. Bu ildən başlayıb o tumarın batırmağa. Əvvəllər elə də öldü də, yəni uşaqlıqdan tam normal idi. Onun səbəbi nədən ola bilər ki, o uşaq bayrağa çıxa bilmir də. Hər dəqiqə tumarın batırır. Ümumiyyətlə, böyük bayrağa gedə bilir, yoxsa CD ilə batırır? Yox, CD ilə yox, böyük bayrağa. Böyük bayrağa. Amma batırmaqdan başqa böyük bayrağa gedə bilir, yoxsa gedə bilmir? Gedir. Böyük bayrağa da gedir. Gündə neçə dəfə gedir? Amma nasıl olmur da, hiss eləmir. Gündə neçə dəfə gedir? Vallahi bir dəfə. Oldu, təşəkkür edirəm. İki gündən bir elə olur, gedir. Təşəkkür edirəm. Yəni tumanın batır. Təşəkkür edirəm suala görə. Əslində qalsa çox aktual bir sualdır. Çox vaxt görürsünüz ki, uşaq yaşlarında, uşaq başa düşməyəndə və ya böyük bayrağa gedəndə batıra bilir. Amma burada, yəni 15 yaşında bu baş vermək, bunun iki səbəbi ola bilər. Ola bilər ki, sinir sistemindən də bağlı ola bilsin. Ola bilsin də ki, məhz yoğun bağırsağın oturacaq hissəsində, yəni ki, düz bağırsağın girişində bir patologiya olsun və oradakı sfinkter onu saxlaya bilməsin və qəbzi zamanı az miqdarda çıxsın, ondan sonra çıxmasın və çox vaxt elə xəstələrdə qoyun qığı kimi də olur məhz nəcislərin. Ona görə xanım müraciət edin, acqarına yaxınlaşın, nömrə ilə əlaqə saxlayın, vaxt götürün, yaxınlaşın, lazımı sizə köməkli görsələ bilək. Təşəkkür edirəm sualınıza görə və bəli, aktiv olun və sizə bir də hatırlatmaq istəyirəm. Sizinlə bugün məhz həm söhbət mən, İlqar İlyasoğlu Alışıb, gastroenteroloq, hepatoloq, invaziv endoskopist, yəni mədə bağırsaq mütəxəssisi, qaraciyər mütəxəssisi və endoskopik müayinələr aparan mütəxəssis. Və biz öd daşın barəsində danışırdıq və sağ qavrığı altı nahiyəsində küt ağrılar yeməkdən sonra və yaxud da yağlı yeməkdən sonra artması, bəzənsə halqavari, yəni ki, qavrığa altından tutmuş sağa, sola və ortadan yayılması artıq bəzən ona gətirib çıxardır ki, bəli, biz burada şübhələnə bilərik ki, məhz burada öd daşı xəstəliyi ola bilər və yaxud da öd kisəsində poliplər ola bilər. Və təbii olaraq ki, bunları ayırd eləmək üçün mütləq şəkildə ultrasəs müayinəsindən keçirik. Görürük ki, bəli, bəzən olur ki, bəzən insanlar arasında belə bir deyim var ki, lal daş. Lal daş, yəni o demək deyil ki, yəni ki, o heç bir fəsad göstərmir. Əslində qalsa lal daş olan xəstələr, fikirləşən xəstələr, əgər biraz fikir versələr, onlar görəcəklər ki, yeməkdən sonra küt ağrılar, yeməkdə bəzən yağlı yeməklərdən sonra hansısa bir narahatçıqların, ürək bulanmaların olması, məhz həmin lal daşın əlamətləridir. Zəngimiz var, alo deyək. Alo. Axşamınız xeyir. Axşamınız xeyir. Həkim, mən dərdəsi narahat edirəm. Mənim 57 yaşımın içindəyən sol tərəfdən bu qabırğamın altından bir dənə şey elə bilirsən ki, basır ki, çıxsın çölə də, bax, o qədər narahat ağrı verir. Mən onun, heç bir həkim onun dərdini tapmır. Hərəkət edəndə ağrıyırmı? Hərəkət edəndə ağrıyırmı, yoxsa böyük bayrı... Heç mən yol yeriyə bilmirəm, ayaq üstə duranda da ağrıyır, uzananda da ağrıyır, eləcə. Yemək yiyəndə də ağrıyır, yeməyəndə də ağrıyır. Çox narahatdır. Qabırğamın altından sonra. Bəs böyük bayrağa gedəndən sonra ağrı azalır, çoxalır? Yox, heç fərq eləmir. Eləcə o ağrı oradan. Necə hamilə vaxtı ki, uşaq yetişən vaxtı bir belə nətəzim yeri dar olur adamın bədəni. O formada basır oradan az qalır ki, çıxsın çölə bax. Buram. Heç müayinə eləmişsinizmi özünüzü, yəni yoxlamışsınızmı? O qədər müalicə elətdirmişəm, amma mənim... Müalicə yox, müayinə eləmişsinizmi? Necə? Yəni bağırsağınız yoxlanılır mı sizin? Yox, bağırsaqdan yoxlanmamışam, zont udmuşam, dedilər bir dəfə də gedin, düz bağırsaqdan zont götürün, onu eləməmişəm. Bəli, yoğun bağırsaq yoxlanmalı da ola bilsin ki, sizdə, çox sağ olun sualınıza görə, ola bilsin ki, sizdə orada divertikulitlər olsun, yəni ki, cibriklər olsun və həmin ona görə də o ağırlar. Ümumiyyətlə, tib inkardan ibarətdir. Yəni ki, həmin nahiyədə nə yerləşirsə, biz onları yoxlayıb inkar eləməliyik ki, budur ya, bu deyil. Ona görə gördüyünüz nömrələrlə müraciət edin. Öncədən xüsusi dərman paraşok var, onu içib hazırlaşmalısınız və müayinəyə gəlməlisiniz. Tam ağrısız olaraq
müasir şəkildə biz onu sizə keçirdəcəyik və əlacı və tapacaq, yəni ki, probleminiz nədir və ona uyğun olaraq sizə müalicəsini tətbiq edəcəyik. Ona görə, yəni ki, bax belədir və sol nahədə ağrılar adətən S-vari bağırsaqla bağlıdır. Görürsünüz ki, bəzən S-vari bağırsaqda uzanmada olanda bunlar baş verə bilirlər və insanlar bəzən hiss edir ki, soldan ağrı başlayır, verir sağ tərəfə. Ona görə ki, bağırsaq dartıldıqca, yəni sağa dartılır və həmin olur. Amma bəzən görürsünüz ki, xəstə deyir ki, məhz sol çanaq nahəsindən vurur yuxarı sol qavırğa altıma. O deməkdir ki, yəni S-vari bağırsaqdan başlayıb və enən çəmbər bağırsaqla gedir dalaq əyriliyində və oracan onu verə bilir. Ona görə yəni ki, müraciət edin, köməkliyi göstərəcəyi və biz öd daşı xəstəlindən danışırdıq və dediyim kimi sizə, əgər kəskin kəmərvari ağrı varsa, yemək yiyən kimi dərhal qusursuzsa, yaxud da fontan şəklində qusursuzsa, o deməkdir ki, artıq öd daşı xəstəliyi nəticəsində kəskin mədəaltı vəzinin iltihabı başlayır, yəni kəskin pankreatit başlayır və kəskin pankreatit əslində qalsa 3 gün ərzində biz onu müalicə edib aradan qaldırmalıyıq. Əgər bu baş verməsə, mədəaltı vəzində həm bərkimə, həm çürümə gedə bilər, hətta o səviyyə gələ bilər ki, xəstəni biz itirə də bilərik, yəni ki, çox ciddi bir xəstəlikdir və mənə həmişə sual verirlər ki, öd daşı olanda müalicə və yaxud da əməliyyat. Əgər daşlar 3, 4, 5 milli və 1, 2 dənədir və yumuşaq daşlarlar, hansı ki dərman nəticəsində çıxa bilər və əriyə bilər, bəli, onda biz bunu müalicə edirik və bizdən öz mənim təcrübəmdən olub ki, həstə qəti şəkildə əməliyyat istəməyib, 20-yə yaxın daşını biz əritmişik, yəni ki, dərmanlarla və beləliklə də rahat həstə indiyə qədər yaşayır öz ötkisəsi yerində olmaqla. Amma bəzən böyük daşlar olanda və bərk daşlar olanda, yəni ki, biz tövsiyə edirik ki, məhz əməliyyat özü 15-20 dəqiqəli əməliyyatdır. Sabah gün yazılır evə xəstə, yəni ki, belə bir çətinlik çəkmirlər. Ona görə, yəni ki, belədir. Həmişə sual verirsiniz ki, məhz polipdə, yəni öt kisəsində polip, mədədə polip və s. nə eləmək lazımdır? Yəni, protokol bunu deyir ki, 6 milliyə qədər tək bir polip varsa öt kisədə qudursun, yəni ki, müşahidə olsun. 6-dan keçdi, yəni 6,5, 7 və digər oldusa, mütləq şəkildə artıq bu təhlükə törədir, özü test artımı varsa. Ona görə təbii olaraq yenə eləmək lazımdır, həmin öt kisəni çıxarılır. Və həmişə sual verirlər, bəziləri hətta gəlib deyir ki, mənim ödüm yoxdur, mənim ödümü çıxardırlar. Sizin ödünüz yerindədir, sadəcə sizin öd kisənizi götürüblər və beləliklə də öd kisən olmaması nəticəsində öd neyinir? Öd birbaşa axır, 12 barmaq varsa və oradan həzm prosesində iştirak edərək, yəni ki, qələbə mühitdə iştirak edərək, yəni piylərimizi parçalayaraq, yəni ki, ötürürlər yoğun, nazi və yoğun bağırsağı. Ona görə də belədir. Amma əgər polip ölçüsündən asılı olmayaraq, bir dənəsindən artıqdır, 2 dənə, 3 dənədir, 5 dənəsə mütləq şəkildə məhz bu poliplər aradan qalxmalıdır. Poliplər demişkən, yəni mədənin özündə də, yəni ki, necə yoğun bağırsaqda varsa, eyni mədənin özündə də poliplər var və həmin poliplər, və bizə bugün xəstə müraciət eləmişdi, 18 dənə polipi var idi tutalım mədəsinin içində. Tam olaraq götürüldü və rahat buraxıldı evə xəstə, yəni ki, hətta belə ehtiyac yoxdur, yəni xəstəxanada yatma, yəni ki, o qədər rahat bir, yəni ki, fasilədə gəlib, keçib, qayıdıb, iş başına qayıdırsa qədər, yəni ki, sadə və asandır. Ona görə, yəni ki, qorxmamaq lazım deyil, bəziləri bundan böyük bir problem yaradırlar və s. Ona görə, mən mütləq şəkildə dediyimiz kimi, yəni ki, poliplərin sayı artırsa, artıq ölçünü gözləmir, yəni 6 milli, 3 milli və digər, yəni həmən biz tədbirlər görməliyik ki, bu olmasın. Ondan başqa sağ qabırğa altı nahəsində, yəni dediyimiz kimi öd daşı xəstəliyini biz düşünəndə, eyni onunla biz düşünməliyik 12 barmaq bağırsağın xorası barəsində. Ona görə ki, sağ qabırğa altında həmçində 12 barmaq bağırsaq da yerləşir və beləliklə də mütləq şəkildə hətta əməliyyat qabağı tövsiyə kimi olunur ki, yəni qadınlarda 100%, kişilərdə 95%, hava ki, lazımdır mütləq şəkildə mədə 12 barmaq bağırsaq yoxlamaq. Bu nə üçün olunur ki? Məhz gələcəkdə öd daşı fikirləşib əməliyyat edib, amma yenə də ağrını yaşamayasın. Bəzən olur ki, əməliyyat edirlər, amma sonradan bizə müraciət edirlər.
biz baxırıq, görürük ki 12 barmaqda xora var və ona görə də məsəl ağrılar kəsmir, belə siftədən də ağrısı məhz olub ona görə. Ona görə mütləq şəkildə, yəni ki, bu məsələ ciddi olaraq baxılmalıdır ki, mütləq şəkildə məhz mədə bağırsaq sistemi yoxlanmalıdır. Yəni xəstə əməliyyata girməmişdən qabaq ki, rahat bilinsin ki, bəli, sabah bu verməsin. Ona görə ki, bəzən bizə də müraciət edirlər ki, məhz 2 gün qabaq öt kisəmi çıxartdım, indi məndə qanaxma baş verib, nəcisim qapqaradır və yaxud da moruq şəklindədir və yaxud da qusmam qara rəngdədir və digər və yaxud da ağrılarım keçmir, davam edir və təbii olaraq ki, biz 12 barmaq bağırsağı yoxlayanda görürük ki, bəli, orada məhz gördüyümüz kimi məhz xora var və o səbəbkardır ki, məhz ağrını. Və bəzən deyirlər ki, hətta belə deyim, deyirlər ki, elə onda bilsək ki, orada yaradır, onda ne edirik, ötdük səni çıxardı, əgər orada daşdır və yaxud da polifdir. Yenə dediyim kimi, çox sayda bərk daşlar olanda artıq onu saxlama mənası yoxdur. Ona görə ki, həmin zaman, belə deyək də, qabaq biz kən istifadə edirdik ki, su yığa, sonra oradan verir. Əgər kən pas verirsə, həmin su həmişə pasta olacaq və həmçinin də daş olan ötkisə və yaxud da polif olan kisə həmişə durğun, çirkli öd verəcək və hansı ki, həzm sistemində düzgün işləməyəcək. Ondan başqa, vaxtından tez bıraxacaq və gəlib sonda ona gətirəcək ki, ağızda acılıq olacaq. Görürsən ki, səhərlər oyanırsan ki, görürsən ki, ağzında acılıq var, bəli, o məhz ona görə olur, baş verir. Bəzən görürsən ki, səhər oyanırsan, yemək yemək istəmirsən, bir müddətdən sonra yemək acımırsan ki, o qədər yemək istəyirsən, bir loxma yiyirsən, görürsən ki, artıq getmir. Niyə? Ona görə ki, ödün hamısı mədəyə daşıb, tökülüb. Ona görə bunlar baş verə bilir. Bunların olmaması üçün təbii olaraq ki, nə eləmək lazımdır? Vaxtında müayənə olunmaq. Ümumiyyətlə, əgər 2-3 milli ötdə polif varsa və yaxud da daş varsa, 3 aydan bir müşahidə olunmalıdır. Yəni ki, biz onları adi ultrasəs müayənəsini, yəni ki, bəzən görürsünüz ki, istəyirlər, tomografiya eləmək və s. Və təbii olaraq ki, siz soruşacaqsınız ki, bəs olmasa fəsadı nə ola bilər? Öd daş xəstənin fəsadı ola bilər ki, hansısa bir xırda daş gedib ümumi öd axarına düşə bilər. Yəni ki, və beləliklə də sarılıq yarada bilər ki, məhz bədəndə sarılıq baş verəcək və həmin zaman, yəni ki, gözün içi saralacaq, dəri saralacaq, nəcis ağaracaq, sidik tündləşəcək. Yəni, çaxır rəngində olacaq. Yəni, bunlar artıq o deməkdir ki, yəni, mexaniki sarılıq, yəni ki, daş gedib, öd axarını tutub və beləliklə də o tam tutulub. Və bunun baş verməməsi üçün təbii olaraq ki, vaxtında tədbir görülməlidir. Yox, əgər bu baş veribsə, təbii olaraq ki, biz nə eləməliyik? Biz mütləq şəkildə onda həmin daşı o öd kisəsindən götürməliyik, mərmişdən qabaq, məhz öd axarındakı daşı aradan qaldırmalıyıq ki, məhz sarılıq azalsın və bunu da etmək üçün mütləq şəkildə, yəni ki, biz sistem şəklində bədəndən həmin qalxmış bir rübini yuyuruq, çıxardırıq və həmən xortumla girib RCP deyilən bir müayənə aparırıq, yəni ki, niyə inirik? Həmin o ödün 12 barmağın girişinin yanından sfinkteri var, həmin sfinkteri lazerdən açıb, həmin onun kanalın içinə səbət salıb, o daşı öd yollarından çıxardırıq və sonradan da öd kisəsində olan daşları adi laparoskopik üsulundan və yaxud da açıq üsulundan çıxarılır ki, yəni ki, artıq o öd kisə olmasın ki, gələcəkdə həmin öd kisədən məhz atış olmasın, yəni ki, təzdən bir də getməsin məhz öd yoluna və gələcəkdə sarılıq verməsin. Burada xüsusi məqama toxunmaq lazımdır ki, bəzən sual verirlər ki, mənim öt kisəm çıxdısa, məndə ömürdə təbii bir də daş əmələ gələ bilməz. Yox, bu yanlış fikirdir. Bəzən düzgün öd əməliyyatından sonra, əgər tam olaraq, yəni ki, müalicə almırsa insan və gələcəkdə həmin o PIM valiləsi pozulursa, trigliseridlər yüksəlirsə, görürsən ki, həmin öd yolunda da daş əmələ gəlir və əgər o daş birdən-birə böyüyürsə, bağlıysa öd yolunu, yenə də həmin sarılığa. Yox, balacadırsa, o çayda necə daş axar var, axırsa, oradan axırsa, ondan hansısa bir küt ağrılar, arada saralmaq gözlərin içinin və yaxud da digər belə bir şikayətlər ola bilir ki, hansında biz düşünməliyik ki, bəli, burada ola bilsin ki, haradasa ya daş qalıb, ya daş əmələ gəlib.
Və bunun həlli üçün təbii olaraq ki, məsmutlu şəkildə MRT müayinəsi olunmalıdır, xolangeografi ilə, yəni öd yalınlarının kontrastı ilə. Məhz bu zaman bilinəcək ki, bu nədən baş verir və təbii olaraq ki, ona qarşı da lazımı müalicələr aparılsın, bilsin ki, yəni ki, bu tam olaraq çıxarsın. Ona görə belədir və poliplər kəsiləndən sonra çox vaxt öd kisədə olsun və yaxud da digər orqanlarda olsun mütləq şəkildə əkilməyə göndərilməlidir. Əgər əsasən də böyükdürsə mütləq şəkildə göndərilməlidir ki, baxılsın, görürsün ki, yəni bu doğrudan da adi sadə polipdir və heç yəni keçməyib ki, yəni olmasın. Ona görə bəzən öd kisə çıxandan sonra mütləq şəkildə onu göndərilir məhz histoloji müayinəyə, yəni ki, tam olaraq əkilsin, bilinsin ki, orada nə baş verir, nə baş vermir. Və mən sizə xatırlatmaq istəyirəm ki, siz böyük məhz alo doktor verişində sizinlə bərabər mən, İliqar İlyasoğlu Alışıv, mədə bağırsaq mütəxəssisi, qaraciyər mütəxəssisi, məhz siz babasilə bağlı suallarınızı verə bilərsiniz, siz hepatit B, C ilə bağlı suallarınızı verə bilərdiniz, mədə xorası, 12 barmaq bağırsağın xorası və yaxud da yoğun bağırsağın xəstəlikləri, burada altdan babasil çat başlayaraq, fistul başlayaraq, məhz daha ciddi xəstəliklər, necə qeyri-spesifik xoralı kolit, kron xəstəliyi və digər xəstəliklər barəsində məhz bizə suallar verə bilərsiniz və yaxud da zəngil befirə qoşula bilərsiniz ki, biz bununla da bilək ki, nə baş verir. Yəni ki, sizi maraqlandıran sual nədir ki, yəni bunun üzərindən də artıq biz nə edə bilək, yəni ki, sizin suallarınızın cavabı tapa bilik və verə bilək. Ona görə də yəni buradan mütləq şəkildə biz sizə müraciət edib onu bildirmək istəyirik ki, yəni ki, siz gedəndə mütləq şəkildə düzgün mütəxəssis seçməlisiniz ki, hansı ki, məhz sizin əgər bu mütəxəssis mədə bağırsaq üzrədirsə, yəni mədə bağırsaq üzrədirsə, əgər bu mədə bağırsaq, bəzən görürsünüz ki, qusma olur və çoxsu fikirləşir ki, bu mədə bağırsaqla bağlıdır. Amma xəstənin soruşanda ultrasəs müayinəsi edəndə görürsən ki, CD kanalında daş qalıb və yaxud da duz qalıb və onun üzərindən həmin qusma, öymə, köpmə verə bilir. Yəni ki, bu ikincili olaraq baş verdiyinə görə mütləq şəkildə burada fikir vermək lazımdır. Həmin xəstələrdə tez-tez CD-yə getmə də olmalıdır. Ona görə ki, daş ola bilər ki, soldan düşsün kanalı və yaxud da sağdan. Çox vaxt həmin xəstələrdə görürsünüz ki, sağ qalça nahəsinin tərəfdə və yaxud da sol qalça nahəsi tərəfində məhz ağrılar da baş verə bilir və həmin zamanda biz görürük ki, bəli, ki həmin yerdə, yəni CD yollarının kanalı genişlənib, orada daş var. Bəzən ağrı kəşlər veririk və spazmalitiklər verməklə görürsünüz ki, o gəlir, özü düşür, yəni ki, CD kisəsinə və beləliklə də yəni ki, tam rahat olaraq həm qusma kəsir, həm də ürək bulanma kəsir. Amma düzgün müayinə olunmasıydı, biz fikirləşəcəkdik ki, bəli, burada mədə bağırsaq da problem var, ödündə problem var və digər. Təbii ki, ola bilər ki, tutalım, CD kanalına düşsün, amma özü özlüyündə ola bilər deyilə də olsun ki, yəni ki, həmin zaman məhz mütləq şəkildə ola bilər ki, mədə bağırsaqda da ikinci olaraq xora da ola bilər və digər xəstəliklər ola bilər. Hətta bizim bir xəstəmiz var idi, o daimi ağrısı tutanda özü özünü öyüdərdi və artıq özü özünə məhz diafragmal yırtıq məhz qazanıb, həmin xəstə özü özündə məhz qida borusu eroziyalar, qida borusu xoralar qazanıb və təbii olaraq ki, həmin zaman biz tövsiyə edirdik ki, məhz özün özünü qusturma, yəni ki, nədənsə hamı fikirləşir ki, özü özünü qusturdu, zəhərləndin və s. Amma əslinə qalsa, həmin yoxlanış zamanı biz gördük ki, həmin xəstədə 12 barmaq bağırsağında xora var, həmin xora da məhz artıq elə böyüyüb ki, artıq mənfəzi tutur. Ona görə bax belə və mən baxıram, görəm ki, bizə artıq vaxtımız çox az qalıb. Ona görə sizə təşəkkür etmək istəyirəm. Bugün sizinlə mən idim. İlqar İlyasoğlu Alışıv, gastroenterolog, hepatoloq, invaziv endoskopist, yəni mədə bağırsaq mütəxəssisi. Kim efirə çatdırmayıb, sualı verə bilməyibsə, yəni bizim nömrələr, yəni ki, öz nömrələrimiz də orada göstərilir və ona görə siz həmin nömrələrlə
müraciət edib, yəni ki, verilişdən sonra suallarınızı verə bilərsiniz. Bəzən biz bilirik ki, tutalım, babasıyla bağlı və yaxud da digər məsələlərlə efirdən verə bilmirsiniz. Yəni, haradasa kimsə utanır və s. Buna görə məhz efirdən sonra zəng vurub, məhz maraqlana bilərsiniz ki, və həmişəki kimi tövsiyəm nə ola bilər sizə? Birincisi, yəni ki, Ramazan ayıdır, Allah orucularınızı qəbul eləsin. Sizə can sağlığı arzulamaq istəyirəm. Arzulamaq istəyirəm ki, sizdə məhz sağlam bədəndə sağlam ruh olsun. Yəni ki, siz nə qədər sağlam olsanız, biz də sizin sağlamlığınızın keşiyində duracaq. Yəni ki, bizim üçün də rahat olar ki, məhz biz sizin sağlamlığınızın keşiyində duraq, məhz xəstəliklərinizin yox. Ona görə özünüzə yaxşı baxın, sizə can sağlığı, uzun ömür arzu edirəm. Sağ olun, yeni verilişlərdə görüşmək ümidi ilə sağ olun. Təbii surlarla min dərdi min bir dərmanı doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstəliləri, ürək damar sistemi xəstəliləri, oynaq xəstəliləri, qurt xəstəliləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamlığınıza qovuşa bilərsiniz. Ona görə də doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamlığınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama ginekoloq Aynurə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynurə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynurə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050-970-9749. Əziz tamaşaçılar, bizim klinikada tam müasir üsullarla mədə bağırsağın tam olaraq müayinəsi və müalicəsi mümkündür. Ondan başqa qurt xəstəlikləri, lyamblaları və düz bağırsaq xəstəlikləri, xüsusən babasilin həm müalicə, həm də lazer üsulu ilə müalicəsi mümkündür. Ondan başqa bütöv iltihabi proseslər bağırsaqda, həmçinin də qaraciyər xəstəlikləri, hepatit B, C, D və digər xəstəliklər tam olaraq müalicəsi və sağalması mümkündür. Ala doktor tibb kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tibb bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diaqnostik müayinələr, mamalıq, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, hicama, stomatoloq assistenti və diş texniki üzrə tibb təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitə ilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol. Sən də bir peşəkar ol. Ünvan: Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri 099-333-3258 070-206-6026.